Danışır Mahaçkala, axşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Zühra Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Respublikanın Milli Siyasət Nazirliyində yol hərəkəti təhlükəsizliyinə həsr olunmuş tədbir keçib. Tədbirdə Milli Siyasət Nazirinin müavini Harun Davıdov və Respublika üzrə Daxili İşlər Nazirliyi Dövlət Yol Hərəkəti Təhlükəsizliyi Müfəttişliyi İdarəsi rəhbərinin vəzifəsini icra edən polis podpolkovniki Yevgeni Niçayev, hüquq mühafizə orqanlarının və Milli Siyasət Nazirliyinin əməkdaşları iştirak edib. Tədbiri aparan Respublika rəhbərinin müşaviri Aznav Radjiyev yol hərəkəti təhlükəsizliyi mövzusunun aktual vurğulayıb. Kütləvi məlumat vasitələrinin yollarda qayda qanunun pozulması ilə mübarizədə böyük rola malik olduğunu qeyd edib. Respublikanın baş avtomüfəttişi yol nəqliyyat hadisələri barədə bir sıra statistik əsaslar səsləndirib və 12 yaşına dək olanların iştirakı ilə baş verən yol nəqliyyat hadisələrini uşaqların ehtiyatsızlığı və yolu harda gəldi keçdiyi ilə əlaqələndirib. Respublika rəhbəri Ramazan Abdullatipov Pitigorskda keçirilən Rusiya Qafqazı Beynəlxalq Politologiya Forumunda çıxışı zamanı qeyd edib ki, bugün dünyanın bir sıra regionlarında cərəyan edən, hətta inkişaf etmiş ölkələrə müəyyən təsir göstərən hadisələr milli məsələnin son dərəcə vacib olduğunu sübuta yetirir. Yüzdən çox xalqın məskunlaşdığı nəhəng çox millətli dövlət olan Rusiya üçünsə milli məsələ fundamental əhəmiyyətə malikdir. Cəmiyyətin inkişafı və Rusiya millətinin formalaşdırılması bizim qarşımızda duran tapşırıqlardan biridir. Dağıstan vəhdət və çoxşaxəlliyin parlaq təzahürüdür. Respublikada milli münasibətlərin ümumi vəziyyəti sabitliyi ilə fərqlənir deyə o vurğulayıb. Ramazan Abdullatipovun sözləri ilə millətlərarası sülhün və həmrəyliyin möhkəmləndirilməsi məqsədi ilə əlavə olaraq sosial-iqtisadi və siyasi şəraitin təmini Respublikanın önəmli inkişaf layihələrində əksini tapır. Respublika hökumətinin dövlət milli siyasət məkanında əsas fəaliyyət istiqamətlərindən biri munisipal qurumlarla qarşılıqlı fəaliyyət təşkil edir. Respublika rəhbəri eləcə də millətlərarası və konfessiyalararası münasibətlərin möhkəmləndirilməsi istiqamətində həyata keçirilən tədbirlər ətrafında məlumat verib. Rospotrebnadzorun keçirdiyi Mən Viç profilaktikasını dəstəkləyirəm aksiyasında Mahaçqala və Kaspiyskin kinoteatrlarına baş çəkən 15 mindən çox adam iştirak edib. Dağıstan üzrə Rospotrebnadzor İdarəsi tərəfindən Viç və Spidlə mübarizəyə gündəlik olaraq 2000 nəfərədək adamın gəldiyi daha uğurlu Rusiya və Moskva kinoteatr binaları seçilmişdi. Noyabr ayının 28-dən başlayaraq bu iki kinoteatr binasında sosial aksiya çərçivəsində film önü təhlükəsiz davranışa səsləyən qısa metrajlı video roliklər nümayiş etdirilib. Hamının yaxşı tanıdığı nağıl və cizgi filmlərinin qəhrəmanları Speed nağıl deyil ideyasını əhaliyə çatdırmağa cəhd edib. 1941-ci ildə Moskva uğrunda döyüşlərdə Alman faşizmi qəsbkarlarına qarşı Sovet qoşunlarının əks hücumunun başlanğıcı günü paytaxtda döyüş şöhrəti günü çərçivəsində böyük bayram tədbirləri keçirilib. Qeyd etmək yerinə düşər ki, Moskva Şəhər Dumasının qərarı ilə hər il burada paytaxt səviyyəli bayramlar təşkil olunur. Sentyabrın ilk şənbəsində şəhər günü, may ayının 6-sında Moskva gerbi və bayrağı günü, yanvar ayının 25-də isə Tatyana günü, Moskva Universiteti günü qeyd edilir. Xatırladırıq ki, dekabr ayının 5-i Rusiya Federasiyasının döyüş şöhrəti günü kimi əlamətdardır. Moskva uğrunda döyüşlərin 75-ci il dönümü şərəfinə paytaxtda ümumşəhər, dairə və rayon səviyyəli mindən artıq müxtəlif tədbirlər tətbiq olunub. Dağıstan Rəssamlar İttifaqı 80 illik yubileyini qeyd edir. Bu əlaqədə sərgilər zalında müxtəlif janrları təmsil edən 160 əsərdən ibarət ekspozisiya açılıb. Ekspozisiyaya dekorativ tətbiqi sənət və xalq peşələri nümunələri də daxil edilib. Müzik
Rusiya Federasiyası və Dağıstan Respublikasının Əməkdar Mədəniyyət İşçisi Respublika Sirk Sənəti Məktəbinin direktoru Kamil Qurbanov 75 yaşındaykən vəfat edib. Şimali Qafqaz miqyasında yeganə studiya Dağıstanda Sirk Sənəti Məktəbinin banicisi Kamil Qurbanov Təbəsaran rayonunun Cugdil kəndində anadan olub. Kamil Qurbanovun səhnədə hər çıxışı insanları riqqətə gətirir, istedad və bacarığın sərhədsiz olduğuna inam yaradırdı. Dağıstanın xalq sirk kollektivi tərkibində o dəfələrlə Sovet sirk sənətini Fransa, Almanya, Demokratik Respublikası, Bulqariya, Finlandiya və İspaniyada beynəlxalq statuslu tədbirlərdə təmsil edib. Qurbanov bir neçə nəsil orijinal janr artistləri, akrobat və kəndirbazlar yetişdirib ki, onların arasında yüksək dövlət mükafatlarına layiq görülənlər də az deyil. Onun yetişdirmələri dəfələrlə Respublika, Ümumrusiya və Beynəlxalq sirk sənəti festivalları və müsabiqələrinin laureatı olmuşlar. Onun əməyi bir sıra yüksək dövlət mükafatları ilə dəyərləndirilib. Bu mükafatlar arasında vətən qarşısında xidmətə görə ordenində vardır. Siz xəbərlər buraxılışını dinlədiniz.